Masallı rayonunun Gəyçöl kəndində orta məktəbə gedən Fəyaz Aslanlı 7-ci sinifdən təhsilini Lənkəranda davam etdirib. O təhsildə qazandığı nailiyyətlərdə müəllim olan hər iki valideyninin zəhmətinin böyük olduğunu deyir. Hər iki valideynim müəllim olub deyən, mənim birinci sinif getməsindən, ibtidai sinif başlamasından əvvəl atam vana mənim üzərimdə riyaziyyat və Azərbaycan dilini, yəni həm vaxt ana dilini işləymişdilər. Birinci dəfə edəndə birinci sinifi bilirdim, ikinci sinifə başlamışdım. İki edəndə üçü belə gedə-gedə, dördüncü sinifdə isə artıq altını tamamilə qurtarmışdım. Fəyyaz ilk qəbul imtihanında 644 bal toplayıb. Növbəti mərhələdə isə əzmi və çalışqanlığı sayəsində 125 sualı düzgün cavablandıraraq 700 bal toplayır. Təbii ki, özümdən qürur istəyirəm, çünki bu vaxta qədər Cənub bölgəsindən, ümumi Masallı və Cənub bölgəsindən 700 bal yığan yox idi və bu məndən ilk oldu. Müəllimləri də hər zaman Fəyyazın biliyi və dünya görüşünə görə həmişə uğur qazanacağına inanıb. Təkcə mən yox, bütün kənd əhalisi. Təhsil aldığı Gəncov kəndi orta məktəbinin pedagoji kollektivi bu gün bayram içindədirlər. Həqiqətən də birinci ona görə ki, 700 bal, ikinci ona görə ki, bütün Cənub zonasında ilk övladımız ki, ilk məzunumuz ki, 700 bal toplayıb. Ona görə mən deyirəm, təkcə bu Masallı təhsilini yox, bütün Cənub təhsilinin bu gün bayramıdır. Fəyyaz artıq təhsil alacağı sahəni seçib və Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsilini davam etdirmək niyyətindədir. Aygün Əliyeva, Rəcəb Hüseynzadə, Lənkəran.